söz verilir. Əmək və Sosial Müdafiəsi Naziri Sahil Babayeva bu məlumat verir. Məhkəmə Cənab Prezident, siz ilin əvvəlində bəyan etmişsiniz ki, böyük sosial inkişafçılarla çox fərqli bir olacaqdır. Əgərində sizin təşəbbüslərinizlə iki böyük sosial islahat paketi qəbul edildi və bu sosial islahat paketləri birinci paket 3 milyon insanımıza əhatə etdi və ümumi illik onun maliyyə tələbi 1.6 milyard manata bərabər idi. Bu sosial islahat paketi artıq tam şəkildə icra olundu və həm pensiyaçılarımızın, həm işləyən vətəndaşlarımızın əmək haqları artırıldı. İkinci sosial paketlə bağlı da hazırlıq işləri artıq yekunlaşmışdır və sentyabr ayının 1-dən etibarən minimum əmək haqqı 250 manata çatdırılması, dövlət sektorunda çalışan əlavə 400 min insanın kateqoriyalarından asılı olaraq 20-50% aralığında onların əmək haqqlarının artırılması, eyni zamanda oktyabrın 1-dən etibarən 750 min pensiyaçının pensiyasının artırılmasından bağlı bütün hazırlıq işləri artıq yekunlaşdırılmışdır. Ümumilikdə hər iki paketin ümumi dəyəri cari il üçün 2,3 milyard manatdır, növbəti il üçün 3 milyard manatdır və 4,2 milyon insanımızı əhatə edəcəkdir. Və minimum əmək haqqında demək olar ki, 2 dəfəlik artım, pensiyada, minimum pensiyada 72%-li artım nəticəsində Azərbaycanda minimum pensiya NDV məkanında alıcılıq qabiliyyəti üzrə birinci göstərici olacaqdır. Minimum əmək haqqı isə yenə də alıcılıq qabiliyyəti üzrə NDV məkanında ikinci göstərici olacaqdır. Əlavə olaraq, tapşırınıza uyğun olaraq müavinət və təqaüdlərin artırılması sahəsində görülən işlər ümumilikdə 1.3 milyon insanımızı əhatə elədi və bunlardan 300 mindən artığı məhz əlilliyi olan şəxslər idi, 500 minə qədər məcburi köçkünlər, 100 mindən artığı tələbə və gənclər idi və ümumilikdə baxdıqda bu müavinət və təqaüdlər əhalinin sosial cəhətdən ən həssas təbəqəsinə əhatə etdi və onların gəlirləri çox əhəmiyyətli şəkildə bunlar çərçivəsində artırıldı. Digər bir sizin sosial təşəbbüsünüz olaraq ötən ilin sonlarında qanunvericiliyə edilmiş dəyişiklik nəticəsində ciddi şəkildə sosial sığorta amnistiyası ölkəmizdə elan edildi və 2016-cı ildən 2018-ci ilə qədər sosial sığorta sahəsində cüzi ödəniş etmiş şəxslərə belə 25 il sığorta stajı təqdim edildi. Və bunun nəticəsində yanvar ayının 1-dən etibarən pensiya, avtomatik pensiya təyinatına başlanıldı və avtomatik pensiya təyinatı bugünə artıq 13 min insanımızı əhatə edibdir. Onlar hər hansı bir ünvana getmədən, hər hansı bir müraciət etmədən pensiya təyinatlarını ən səmərəli, effektiv və sürətli şəkildə əldə ediblər və bu siyasətin davamı olaraq bu sahədə şəffaflığın və effektivliyin təmin edilməsi üçün il ərzində pensiyaya çıxan vətəndaşlarımızın 80%-i əhatə olunacaqdır və digər avtomatlaşdırma tədbirləri də davam etdiriləcəkdir. O cümlədən müavinət və təqaüdlərin təyinatında da avtomatlaşma tədbirləri bitdikdən sonra cari il üçün 180 min müraciətin tam şəkildə praktik qaydada vətəndaşların hər hansı bir ünvana getməyinə ehtiyac olmadan təmin edilməsi həyata keçiriləcəkdir. Özünün məşğulluq proqramı ilə bağlı hansı işlər görülür? Çünki ilin əvvəlində biz hardasa planlaşdırırdıq ki, 7 min insanı əhatə edəcək, amma həyat göstərir ki, rəqəm artır və tələbat da artır. Yəni, bu sahədə hansı işlər görülüb və nə qədər əhatə dairəsi genişlənəcək bu proqramı? Cənab Prezident, sizin tapşırığınızla ötən il 6 min ailəni biz əhatə edə bildik və 6 min ailəyə mikro və kiçik biznesinin başlanması üçün aktivlər təmin edildi. Bugün bu il üçün sizin göstərişinizə müvafiq olaraq işçidən sığorta fondunun büdcəsinə müvafiq dəyişiklik edildi və əlavə vəsait cəlb edilməsi nəticəsində 10 min ailənin bu il özünü məşğulluq proqramı ilə əhatə edilməsi planlaşdırılır. Müraciətlər çoxdur, əhalinin çox böyük marağı, çox böyük rəğbəti var bu proqrama və cari ildə ilk 6 ay ərzində 45 minə yaxın müraciət gəlmişdir. Bunları nəzərə alaraq ötən ildən olan qalan, növbədə qalan insanları və bu il müraciətçilərin içində isə əlilliyi olan şəxslərimiz, məcburi köçkünlərimiz, şəhid ailələri və digər həssas kateqoriyadan olan insanlara üstünlük verilir. Artıq 4 min nəfər bu il təlimlərdən keçirilibdir, 1100 nəfər aktivlərini əldə ediblər və əlavə olaraq da BMT İnkişaf Proqramı layihəyə cəlb edilibdir, 1000 nəfərə yaxın ailə məhz BMT İnkişaf Proqramı tərəfindən təmin ediləcəkdir və sizin göstərişlərinizə müvafiq olaraq Dünya Bankı ilə müzakirələr yekun mərhələyə çatıbdır. Sentyabr ayında Dünya Bankı layihə təklifini Azərbaycan hökumətinə təqdim edəcəkdir və gələn ildən də Dünya Bankı da bu layihəyə qoşulacaqdır.
Ümumilikdə layihənin ilkin göstəriciləri çox müsbətdir. Əlbəttə, çillik dövrünün nəticəsində yekun monitorinqin nəticələrini bildirmək olar, amma ilk 6 ayın göstəriciləri göstərir ki, əhalinin həm böyük rəğbəti var, həm də ciddi şəkildə bu mexanizmin yararlanılır. Bəli, beynəlxalq maliyyə qurumları ilə də biz bu məsələləri müzakirə eləmişik və Dünya Bankı ilə bu ilin əvvəlində müzakirələr aparılıb və biz onları bu proqrama dəvət etdik. Dünya Bankının bu proqramda iştirakı bizə əlavə, təbii ki, maliyyə resursu verəcək. Və may ayında açılan DOST mərkəzinin fəaliyyəti haqqında nə deyə bilərsiniz? Cənab Prezident, sizin iştirakınızla DOST mərkəzi açıldıqdan sonra çox böyük bir həqiqətən rəğbət toplayıb da artıq 2 aylıq bir dövr ərzində, 2 aydan biraz artıq dövr ərzində 20 min vətəndaşımız müraciət edibdir və hər bir müraciətçi xidmət gördükdən sonra orada elektron qaydada xidmətin səviyyəsini qiymətləndirir. Bugünə vətəndaşlarımızın məmnunluq, tam məmnunluq səviyyəsi 93%-ə keçibdir. 4% əlavə olaraq qismən məmnun vətəndaşlarımızdır. Biz bu göstəricinin daimi bu şəkildə saxlanmasına çalışacağıq. Bugün artıq 126 xidmətin hər biri DOST mərkəzində göstərilə bilir və sizin göstərişlərinizə uyğun olaraq ilin sonuna dək növbəti mərkəzin açılması üzərində ciddi iş aparılır və hal-hazırda 3 daha mərkəzin üzərində iş aparılır. Düşünürük ki, ilin sonuna və növbəti ilin birinci rübünə bu 3 mərkəzdə açılacaqdır və beləliklə biz Bakının 80%-ini əhatə etmiş olacaq. Növbəti ilərində daha bir mərkəz açıldıqdan sonra Bakı şəhəri tam əhatə olunacaqdır və regionlarımızda da DOST mərkəzlərinin açılması sahəsində iş başlayacaqdır. DOST mərkəzi, DOST konsepsiyasının bir halqası da elektron və onlayn xidmətlərə göstərilməsi məsələsidir. Bununla bağlı da orada çox müasir çağrı mərkəzi qurulmuşdur və vətəndaşlarımızdan gələn müraciətlərin sayından və onların məmnunluq səviyyəsindən görünür ki, çağrı mərkəzi vasitəsilə bir çoxları öz xidmətlərini əldə edirlər. Hətta mərkəzə gəlməyə də çox ciddi ehtiyac duymurlar. Düşünürük ki, DOST mərkəzi sizin növbəti bir təşəbbüsünüz olaraq Azərbaycanın bir brendinə çevriləcəkdir və Beynəlxalq Sosial Təminat Agentliyinin Avropa Forumu may ayında Bakı şəhərində keçirildi və 55 ölkənin sosial təminat agentliklərinin rəhbərləri DOST mərkəzini ziyarət etdilər və onların da ilkin qiymətləndirilməsi çox yüksək oldu və inanırıq ki, qısa müddət ərzində bu şəbəkə genişləndirilərək ölkə ərzində tam şəkildə xidmət edə biləcəkdir. Əyləşir.